Assalamu alaikum. Mən şu Data Oku Mərkəzini buhalteriyə 0-dan balansa çək adın es qrupasını 535-ci qrupasını okuçusuman adım Baxtiyarov Cürətbek bizən adamla Rahimov Fəxrəddin. Mən özüm şu buhalteriyə sahasına yaxşılığımdan qızıqaman, özüm də qızıqış boğan. Kiyin şu okuşa gəlib danışlarımdan, dostlarımdan sonra şöyrünü təhsil etkənlə şu oku mərkəzini keyin şöyle geldim. Birinci ayda 0-dan balansa öyrəndik. İkinci ayda isə şunu Excel-də, kompüterdə, yəni əməli öyrəndik. Bunu öyrənib boğandan keyin Adinesin özünə düşdük. Adinesin özünə hazırda axırıqı dərslərini öyrənib ürkümüz. Temanı özünə ait ölünmən, lakin şotla ucu başlandı. Ders başlandı, şotla. Həmməz ketmək olur. Ucu bir dərsdə uyuyə barıb təkrarlamadın mı, kalıq dərs alır. Bir təkrarlamadım, ucu kollektiv beraber edersin. Ben de bir şey oldu, bir iki mertte təkrarlamadım dersin, uya barıb ucu kollektiv çek oldu. Yani kaytadan Damlayana gelip, hoşumca ders koydurduk, Damla yok demeden, muhakçı boş vaxtını tapdı, bizlere aytadı, hoşumca ders koydurup nerede? Üzümem hazırda bir firma aldım, hem muhakçı gün ne de zaman buladı, Damla telefonu sorayım üzüme, gerekli elinde, bir nesan için mi kazanam, Damlam şu yok demeyen, mesela oturup düşündürüp verədik. Yani bir əgənden keynər şu, Damlayana baraman, bunu yok demeyen, mesela düşündürüp verədik. Bir de özü bizden Rahimov Fəxrəddin Damla yalan emez, en yaxşı Damla desem ama buladı. Polni dersi, həmməsini Polni ürgətdi. Ne fakat buhalteriyyə, buhalteriyyədən təşkəri derslerine ürgətdi. Hayati cərəyanlarını həmməsini düşündürüb bayatır, həmməsinə dəl də verib, nə yapıb olsa həmməsini düşündürüb. Damla həm vaxt bizlere şu bir yerine aytadı. Başında dedi, bəri bir işə çüşək deyişim, sən pəlan milyon bəri işə amidi. Yəni, maliyyəvi tərəfləmə qızıqma dedi, işə qızıq dedi, işin normaliyyət dedi. İşin yüzün ya puxta bol, üzün işin ya cavab verədən bol dedi. Ana ki üzü işin sən üzü qıdırıb gələr dedi. Ana ki sən dedi üzü məlum bir summanı qoyub biləsən dedi. Yəni adam yana dedi. Həyatdakı məqsədim o da halasa şu dövlət işində yaxşıraq işlərə gedib şu ata-ana əsasisi ata-ana arzusu boladı. Fərzəndə doğulğandan fərzəndən işini ətəmən yaxşı-yaxşı caylarda işlətəməndə ata-ananın özünə arzusu boladı. Xuda halasa şu ata-anamın arzusundakı nənəm ziyad fərzənd olur. Niyetim şu, evvelen var Allah kadar etkenize, daha kalarsa.